Uşaqlar, bugün sizlərə müəllimə onluq kəsirlərin toplanması və çıxılması mövzusunu izah edəcəyim. Deməli uşaqlar, biz əvvəldən alt-alta toplamanı bilirik, deyilmi? 2 rəqəmli ədədlərin toplanmasını da bilirik, 3 rəqəmli ədədlərin toplanmasını da bilirik, çox rəqəmli ədədlərin toplanmasını da bilirik, deyilmi? O zaman qaydamız necə olurdu? Təklik təkliyin altında yazırdıq. Onluq onluğun altında, yüzlük yüzlüğün altında, minlik minliğin altında, 10 minlik mərtəbəsi 10 minlik mərtəbəsinin altında bu şəkildə yazaraq davam edirdik. Doğru mu uşaqlar? Məsələn yazıram ki, bir dəqiqə 565 üstə gəl 728. Deməli uşaqlar, gördünüz, təkliyi təkliyin altından yazdım, onluğu onluğun altından, yüzlüyü yüzlüyün altından. Toplayan zaman da deməli sağdan başladım, təklikdən başlayıb toplayırdım. 8-in üzərinə 5 gəlirdim, 13, 3'ü yazırdım. Bir onluğumu yadda saxlayırdım, bir əldə var idi. 6'nın üzərinə 2 gəlirdim, 8, bir də yadda 9. 5'in üzərinə 7 gələndə 12, 2'ni yüzlüğün altında, minliği biraz öndə yazırdım. Doğru mu uşaqlar? Bunu hər birimiz bilirik. Baxın, onluq kəsirlərin toplanmasında və çıxılmasında qayda da elə çox rəqəmli ədədlərin toplanmasındakı kimidir. Oldu mu uşaqlar? Bir dəqiqə müəllimə lövhəni silim. Burada da deməli 2 onluq kəsiri toplayarkən uşaqlar, 2 onluq kəsiri toplayarkən çox rəqəmli ədədlərdə olduğu kimi biz uyğun mərtəbədəki rəqəmlər bir-birinin altında yazılır və ən sonda sağdakı mərtəbədən başlayıb toplayırdıq. Məsələn, əvvəlcə biz bilirik ki, baxın, bu onluq kəsirdir. 0,5. Bəzi uşaqlar bunu 0,5 kimi oxuyur, ya da ki, sadəcə 0 deməyərək belə səhvlər edirlər, 10,5 kimi oxuyurlar. Xeyr, bu onluq kəsir olaraq 0,5'dir. Əgər müəllimə desəm ki, 0,5 yazın, deməli 0,5 onda birlər mərtəbəsinə 1 0, 5 də yüzdə birlər mərtəbəsindədir. Oldu mu uşaqlar? İndi deyirəm ki, onluq kəsirlərin toplanmasını öyrənirik. Məsələn, baxın, yazılıbdır ki, baxın, gəlin elə bu misaldan başlayaq. Nə yazıblar? Əvvəl misalın oxumağına diqqət yetirək. 4,1 üstə gəl 1,5. Məsələn, bunu bu şəkildə də görəcəksiniz. Oldu mu? Verilən bu şəkildə də, sütun şəklində də görəcəksiniz. Hər iki halda da siz toplamanı bilməlisiniz, yazmağı. Yadda saxlayın, tamın altına yazılır. Onda birlərin altına düşür. İndi yazırıq. Alt-alta yazıram müəllimə. 4,1 üstə gəl 1,5. Sağdakı mərtəbədən, yəni onda birlərdən başlayıb toplayacağım. 5'in üzərinə 1 gəldim 6, vergülü də qoyuram. 4'ün üzərinə 1 gəldim 5. Cavabım oldu 5,6. Başa düşdünüzmü uşaqlar? Əgər vergüldən sonraki rəqəmlərin sayı bərabər deyilsə, baxın, burada vergüldən sonraki rəqəmlərin sayı bərabərdir. Burada da bir rəqəm var, burada da bir rəqəm var. Burada 0 yazmağa ehtiyac yoxdur. Gəlin indi baxaq. Baxın, bu misala baxaq. Burada görürsünüzmü? Bu hissədə bir boşluq var. O zaman ora bir 0 artıracağıq. İndi yazıram müəllimə. 5,25 üstə gəl 1,4. Gördünüzmü? Onda birlərin altına, %1 də %1'in altına. %1 mərtəbəsi ikinci ədədimdə, ikinci onluq kəsirimdə boş olduğu üçün bura bir 0 artırdım. 5'in üzərinə 0 gəldim. Yenə sağdan %1'lərdən başlayıb topladım. 5 üstə gəl 0, 5. 2 üstə gəl 4, 6. 5 üstə gəl 1 də 6. Oxuyuram. 6,65 alındı. Sonra uşaqlar, bu şəkildə də görəcəksiniz misalları. Yenə müəllimə burada bunu izah eləyim. Bu şəkildə. Baxın, bunu oxuyuram indi. 5,3 üstə gəl, indi 3 tam yazdım. Elə uşaq var idi ki, mənə misalları yazıb göndərmişdilər şagirdlərim. Məsələn, 3'ü bura yazmışdılar.
belə yazmaq olmaz. 3 burada 3 tam deməkdir. Bunu tək görəndə bilin ki 3 tamdır. Deməli bu necə yazılır? Bir daha yazıram. 5 tam onda 3 üstə gəl 3 tam. Onda 1 mərtəbəsinə bir dənə 0 yazdım. 3-ün üzərinə 0 yazdım. 3. 5-in üzərinə 3 gəldim. 8. Cavabım oldu. 8 tam onda 3. İndi gəlin uşaqlar bu misalın üzərindən müəllimə sizə bir izah verin bu tipli misallardan. Deməli birinci adi kəsirlə yazılıb, ikinci onluq kəsirlə yazılıb. Adi kəsiri onluq kəsirə çevirək. Biz bilirik ki %5 nə deməkdir? 0 tam %5. Bayaq nə dedim? Yazanda düzgün yazmaq lazımdır. 0 tam %5'i yazdım. Yuxarıda yazım 0 tam %5. Üstünə gəlirəm. 1 tam %23. 1 tam %23. İndi nə edəcəm? Alt-alta toplayacağım. 0 tam %5. Üstə gəl 1 tam %23. Oldu mu uşaqlar? Yenə sağdan başlayıram. Yəni %1'lərdən toplayacağım. Burada əlavə 0 yazmağa ehtiyac yoxdur. Çünki boş yer yoxdur. 5'in üzərinə 3 gəldim 8. 0'ın üstünə 2 gəldim 2. 0'ın üzərinə də 1 gəldim 1. 1 tam %28. Bu şəkildə də rahatdır. Yenə 5 tam onda 1'i olduğu kimi yazıram. Toplayıram. Onda 6. Onda 6 burada adi kəsirdir. Mən onu onluq kəsirə çevirirəm. Olur 0 tam onda 6. Yenə onda 1'lərdən toplayıram sağdan başlayıb. 1 üstə gəl 6 7. 5 üstə gəl 0 5. 5 tam onda 7. Oldu mu əzizlərim? Deməli uşaqlar yenə silək lövhəni. Yenə deyirəm. Çaşmırıq. Çox rahat misallardır. Onluq kəsirlər çox asan dərsdir. Baxın, %1'i yenə deyirəm. Baxın, burada çaşmırsınız. %1'in tamı boşdur, deyilmi? Ona görə oraya yazırıq 0 tam %1. Yüzdə dediyimdə 0'dan sonra, bu vergüldən sonra 2 ədəd olmalıdır. %1, onda 1 mərtəbəsi budur. Bu da %1'lərdir. Onda 1'lər %1'lər. Onda 1'lərinə 0 yazıram, %1'inə 1 yazıram. Üstə gəl, yenə təmizləyim aşağısını. Baxın, yazıram. Deməli, hansı misal idi? 0 tam %1 üstə gəl 3 tam, gördünüz mü? Tamın altına yazıram. 3 tam onda 2, onda 1 buradadır. Onda 1, onda 1'in altına yazdır. Bura boşdur. Boş olduğu üçün, baxın, başqa rənglə yazdım, biləsiniz. Bir dənə 0 əlavə elədim. 1'in üstünə 0 gəldim 1, 0'ın üzərinə 2 gəldim 2, 3'ün üstünə 0 gəldim 3. Oxuyuram 3 tam %21. Belə uşaqlar çalışıb hər dərsin izahını sizə atacağım. Sağ olun, sağlıqla qalın.